Salam aleykum aziz kanalın izleyicileri. Bugün size böyle bir çekiliş etmek istedim inşallah. Qala koçumuzu getirmişik bir dostumuzun təsarrufuna. Ramin kardeşdir, adı Ramindir. Deməli, məqsəd belədir ki, gördüğünüz kimi Ramində karışıq belə deyək, cinslər var. Ramin, biraz məlumat verərdin inşallah ki, hansı cinslərdir səndə, neylə mələz olunub, ümumiyyətlə, bunları saxlamaq məqsədin səndə nədir, hobbi kimi, həvəskardır, yoxsa biznes nöqtəyinə bunları saxlamaq istəyirsən. Zəhmət olmasa, biraz bu həmin bu qoyunlar haqqında məlumat verərdin, zəhmət olmasa. Salam aleykum. Doplerdir, qardaşım bir dənəsi. Ax. Deməli, biri qara qoyun Edelbayla Ramanovun qarışığıdır. Ana Edelbaydır. Ata Ramanovdur. Qara qoyun arxadakı. Bu quzu 5 aylıqdır. 5 ayın içindədir. Deməli, bu quzu Ata Edelbayda, ana o qara, həmən dediyim Edelbayla Ramanovun qarışığı. Quzu ortadakı başı ağ. Deməli, Edelbaydan əmələ gələndir, mələzdir. Keçilər hələ bilər. Hələ keçilərdir. Keçilər neçə aylıqdır? Keçilər bir yaş daha var. Bir yaş daha var. Deməli, biz bu günləri qala qoçu gətirdik. Qala qoçu nə istəyirik? Doplerlə. Dodler'de Dodler'le Edelbay'la Ramanov'un qarışığıyla qarışığı mələz eləmək istədik. Bəli, əzizləcilər, bildiyiniz kimi bizdə Azərbaycanda elə çəkilişlər yoxdur. Biz istərdik belə bir yenilik edək və həqiqətən eşitmişik ki, bu qala qoçlardan düşən mələzlər çox gözəl olur, çəkili olurlar, effektli olurlar və biz belə bir sortları stiri cütləşdirək və bir nəticə alaq inşallah və sizinlə yaxın aylarda paylaşma edəcəyik. Təbii ki, quzuları olandan sonra çəkiliş edib sizə nəticəni göstərəcəyik, çəkilərini deyəcəyik, söyləyəcəyik sizə. Düşünürəm, bu çox maraqlı bir çəkiliş olacaq biz tərəfdən. Bu quzu mələzdir. 5 ay içindədir. Aha, bax, bax, bu quzu. Bu qara ilə anasıdır onun, deyəsən? Qara anasıdır, bəli. Edelbayla. Aha. Ramanovla Edelbayın qarışığı anadır. Ata təmiz Edelbaydır. Aha. Ondan törəmədir. Bu məvəzdir, bu quzu. Bu ağda dolperdir də. Dolperdir. Bu təmiz dolperdir, Ramin. Yoxsa onun da qarışığı var? Təmiz dolperdir. Yəni, mənim dediklərinə görə, mənim də alanda təmiz dolper kimi almışam. Arxadakı onun babası da o mələzdir, yəni yanıq qalıb o heç, onu çıxaq, onun elə bir şey üçün saxlamışam, hobbi deyə elə belə saxlayacaq, kəsim üçün saxlamışam. Raminin təsarrufatında belə bir keçisi də var, bir dənə keçisi var. Bu sağınən keçisidir, Ramin. Sağınən rus keçisinin qarışığıdır, qoçla yola getmədilər. Məcbur olduq bununla ayıraq, gördüyünüz kimi bu həmin sayınından rus keçisinin qarışığıdır. Çox dəcəl bir şeydir, həqiqətən. Qoçu qaraladı, başladılar vuruşmağa. Məcbur olduq onları ayıraq. İndi bu ərkək də bu aralarında bir dənə quzu var. O da ayrılacaq ki, inşallah. Quzu atası kəsimdə 115 kilo ət verir. Həmin bu quzunun? Həmin bu quzunun atası Edelbay təmiz olub, 115 kilo təmiz çəki verir. Yəni, çox iri bir heyvan olub, 1 yaş 4 ayında kəsilir. Quzu da 5 ayın içindədir. 5 ayın içindədir, maşallah. Martın 16-sının quzusudur, elə ki, 5 ayın içindədir bu quzu. Bərəkətli olsun, bərəkətli olsun. İnşallah indi bir nəticə gözləyir. Diri çəkisi bu dəqiqə 43 kilodur. Aha, diri çəkisi 43 kilodur, maşallah. Onun bir damazlıq kimi saxlayırıq, görək, inşallah nəticə. İnşallah, inşallah. Ramin, bu, indi gələcək bu artımda bu quzu satışı edəcəksən, yəqin ki, çünki maraqlanan olacaq. Təbii ki, yəqin ki, dişiləri üzvə saxlayacaqsan, hər halda. Ərkək damazlıq satacaqsan. Allah görə, indi prob edirik də görək,
qalayla, bu dolperlə bunu. Ramin, səncə mən düşünürəm çox maraqlı bir şey olar. Çünki biz baxırıq bu xarici kanallara, onlar sırf belə bir seleksiya üstünlüyü verir. Məsələn, başqa bir sotlarla çəkili, xüsusən çəkili heyvanları mələzləşdirirlər. Və biz görürük ki, həqiqətən gözəl, çox gözəl nəticə alır. Mən də elə fikir. Bunun şahidi də olmuşuq, Ramin. Məsələn, bu qala qoçun həqiqətən son zamanlar qala qoçlara çox maraq göstərdilər. Gəlib rayonların özlərindən aparırlar, çox məmnun olduğunu söyləyirlər. Xüsusən düzgün baxanlardan söhbət gedir. Və onlar çox, yəni, gözəl effektli quzular alıblar. Yəni, çox da məmnundurlar. Düşünürəm, bu xarici sotlarla da inşallah çox bir maraqlı bir şey olar. Azərbaycanda inşallah, elə bir şey elə bir şey olmuyub. Yəni ki, bu yaxın aylarda bir də sənin icazənlə təbii ki, quzular olandan sonra biz gəlib bir çəkiliş i̇nşallah, edərik. Allahın izni ilə. Və bu, inanıram ki, bu insanlar, cəmaada da bu çox maraqlıdır. Yəni bu yenilikləri etmək lazımdır, düşünürəm. İnşallah. Biz ancaq xaricdən götürürük, bunu özümüz də edək, özümüz də nəticəni görək ki, özümüz də bu xeyirdən istifadə eləyək də, belə deyək. İnşallah, Allahın izni ilə. İnşallah, Allahın izni ilə. Mən inşallah bu qoçu bir yaşında istəyirəm, elə qala, qoçu, qala qoyunları ilə mələz eləyim. Çox qala, bir də qaradolaqla mələz eləsəm çox bir... Elə bil ki, Ramin, çıxarır. Bəli, belə bir seleksiya etmək. Məsələn, bu qala qoçundan aldığın, belə deyim, balaları, dişi quzularla onu cütləşdirmək, o ərkəklə. Və yaxud bu, təmiz qala ilə də, qoyunlarla da onu cütləşdirsək, çox orijinal bir, mən düşünürəm ki, orijinal bir şeylər alınacaq. Bəli, bəli, mən də elə düşünürəm. Çox maraqlı bir şey olacaq, inşallah, Allahın izni ilə yaxşı olar. Bir də Ramin, ümumiyyətlə, buna, bu təsərrüfata sənin marağın necə oldu? Ümumiyyətlə, sənin məqsədin nədir? Yəni, bir hobbi kimi, qardaş, yəni yoxsa kimi, qazanc əlavə bir gəlir kimi əldə etmək üçün? İnşallah qazanc olar, indi qazanc deyəyəm, amma hələ ki hobbidir, yəni 5-3 dənə heyvandır. Hı-hı. Əsas mən toyuq təsərrüfatı ilə məşğul idim, dekorativ toyuqlardır, məndə astavoqlardır. Çolpalardır, gördüyünüz kimi. Astavoq çolpalardır. Amerikana çolpa vardı orada, yaşıl yumurt deyənlər ah var. O yüzden deməli bizdə brama var, inşallah indi çəkərik, gedib baxarız. İnşallah. Ha, budur. Bərəkətli olsun qardaş, çox gözəl, çox gözəl bir, gözəl bir hobbidir. Hobbi də olsa həqiqətən insanın ruhunu dincəldən, dincəldən bir hobbidir, yəni işdir bu həqiqətən. Qala da Ramin qardaşın qoçudur. Allahın köməkliyi ilə indi görək bu arada nə alınır. İnşallah. Düşünürəm ki, yaxşı olar, düşərli olar Allahın izni ilə. Hər şeyə qadir olan Allahdır. Biz sadəcə bir səbəblərdən yapışmalıyıq və çalışmalıyıq daha doğru, yəni irəli gedək. Və çalışırıq xüsusən bizim kanalımız üçün belə faydalı çəkilişlər edək ki, insanlarımız faydalansın. Çünki suallar həqiqətən çoxdur, çox suallar verilir. Və belə yeniliklər etmək lazımdır. Düşünürəm, çox etmək lazımdır. Allah səndən də razı olsun ki, bizə belə bir fürsət yaratdın. Biz də bu fürsətdən istifadə edirik. İnşallah, düşünürəm, yaxşı olar. Gələn aylarda çəkilişimizi davam eləyərik. Bu da Ramin qardaşın itidir. Adı Muxtardır Ramin. Muxtar. Adı Muxtardır. Bunu da bir dənə cinsini bizə deyərdin. Bu... Bu qutbasardır, təmiz qan qutbasardır, Dağıstandan körpə olaraq gəlib. Baturxan, Dağıstanlı Baturxan var, yəni beynəlxalq çempiondur, onun babası da oğludur. Onun dişisi də buradadır, içəridədir. Bu evkəyidir. Orada bir rotvellerimiz var, hələ ki bağlamışıq, biraz bəhşi dedikə, bağlasaq, bir gecə bıraxırıq onu. Aha. Ramin də mənə bu itin balasını söz verir. İnşallah, inşallah. Onun balasını mənə verəcək. Allahın izni ilə. 3-4 gündür də doğulub. Aha. Allahın köməkliyi ilə bir bala, erkək bala, yaxşısı, ən yaxşısı qardaşımız da. Sağ ol, Ramin, sağ ol. Şübhə etmirəm, sağ ol. Yəni, özdə, deməli, güc salınıb Şamaxının bu aborigen çoban itləri ilə. Ağzı qara çoban itlərindən güc salınıb, çox effektiv bir balalar var. Maşallah. İnşallah onda görür. İki dənə balası burada da elə bunun. Aha. Hansı ki böyürlər bunu. İndi onlara da baxa bilərik. İnşallah. Bu da Raminin təsərrüfatın bir hissəsindəndir. Bunlar qoç, brama, patriklərdir. 5 ay, 6 ay içindədirlər.
Çolpadı demək olar. İki dənə də bronz induşka vardı, Amerikan bronzlardı. İki dənə. Üç xoruz, üç fərədir burada. İlkən, üç xoruz. 5-6 aylık çolpalardı belə deyək. Maşallah, bərəkətli olsun. Buradan, bərəkətli olsun. Deməli, söndürdüm. Vahidlardır, qohtlardır. Ha, demək, Ramin, bunlar nədir? Bu, brama, qoht bramalardır. Bu, adı kət torflardır. Aha. Orada vahidlardır. Aha. Laytlardır. Bu da küçükler, bu balacalardır bu sənin. Küçüklərdir, aha. Bunlar həmin o muxtarın balalarıdır. Aha. Bunlar deyəsən seçmisən yaxşılan özünə saxlamısan. Ha? Yox seçmisən deyəni qalmalı bu qaldı. Ha. Çox yaxşı itlər. Bir baladan iki yar balam qaldı. Ha. Bunlar kaliko xinlərdir mənim qardaşım. Aha. Çox maraqlı bir adamlardır. Bunlar ha, bunlar karlik. Aa, belə sort mən görməmişəm. Karlik toxumlardır. Aha. Bunlar var, blue-lar var içində, white-lar var. Ramin, bunların ümumiyyətlə xüsusiyyətləri nədir? Başqalarından nədən var? Yəni nə ilə fərqlənir? Sadəcə dekorativ. Dekorativdir. Mehribandır var, insanla xüsusiyyətdə olurlar. Uşaqlarla, zatla, yəni böyüklərlə fərq yoxdur. İnsandan qorxmurlar. bu axsalapın xoruzudur qara. 6 aylık xoruzdur. Ha, maşallah, çok güzel xoruzdur. Çok güzel. Bunun fərələri yoxdur diye katmışam. Öyle kişət torkuların içine. Fərələr var. Balacadır. Bir şurada ayırmışlar. Bu da vahit bramalardır kardeşim. Aha. Vahitlardır. Aha, maşallah. Bu, deməli, Kolumbiya vahitdir. O var vahit bramalardır. Bu ördəklər, kraslalar kırmızı ördəklərdir. Bunlar da sol ördəklərdir. Çox böyük bir iri heyvanlar olur. Ramin, bəs bunları nə məqsədlə saxlayırsan? Bunlar da hobbidir, sadəcə hobbidir. Hobbidir, kənd toyuqlarını saxlayıram, yumurtasını satış edirik, cücəsini satış edirik. Və ya bu vaxtların cücəsini satış edirik. Bu it də Sərdan məndən əl çəkmir, balaca kiçik. Sərdan ayağımı didir burada. Deməli, vaxtlar yumurta cücə satışı da edirik. Vaxtlarında, qoltlarında. Aha. Abi kənd toyuqlandı cücə və yumurta satışı olur. Ha, sənə nə lazımdır? Nə istəyirsən? Nədir? Nə istəyirsən? Nə ayağımı didirsin? Bu qəşəndir ya. Bu yaxşıdır. Ha, bu saxla sən bilirsən nə saxlayırsan ha. Bilirsən özünə nə saxlayırsan. Çox aqressiv bir itdir. Çox indidən 2 aylıqdı dişi baladır. Yəni çox aqressiv bir heyvandır. Bu erkək bala şeydir, yəni mülayim bir heyvandır. Sözə baxandır. Bu diş atandı, özü çox ucu, indidən gül bilinir, görünür, adam ayağını ucu gəlib başlayıb didməyə. İndidən yəni öz xarakterini bildirir bu. Amma o qəşəng itdi, həqiqətən. Anasını oxşuyur, yəni toşun anasını. Onun anasını görmədim, Ramin, anası harbi. Anası dal tölələri, inəkləri olaydı. Ha, bayaq həminki oydu da, onun çəkdim bir adı. Ha, Ramin, çox gözəl təsarrufatın var. Allah sənin malına bərəkət versin, qardaş. Çox sağ ol. Hə, qardaş, yaxşı eləyirsən, həqiqətən bu heyvanlarla... İnşallah indi bunların bir tayvara da ki, 3-4 günə anadan olurlar, indi ana olsunlar var. Ramin, son söz olaraq, qardaş, yenə mən öz tərəfimdən sənə təşəkkürümü bildirirəm, qardaş. Çox sağ ol ki, belə bir çəklişə bizə fürsət yaratdın. Allah səndən razı olsun. Allah malına bərəkət versin. İnşallah ki, hə, bu səhərdə məndən bu balaca əl çəkmir, əbi yoxdur. İnşallah ki, qardaş, gələn aylarda nəticə gözləyirik. Bu, həmin qala qoçdan alınan balalar, quzuları da çəkiliş eləyərik Allahın izni ilə. Və nəticəni bizim bu izləyicilərimizə paylaşarıq. İnşallah. Ramin, son olaraq sən nə demək istərdin bizim izləyicilərimizə? Ümumiyyətlə, bu heyvandarlıq məsələsini nə düşünürsən? İnsanlara nə məsləhət görürsən bundan bağlı? Qardaş, nə məsləhət görürüm? Yəni, canımı dincəldirəm də burada. Rahatçılıqdır, can dincəldirəm. Elə heyvanlarla məşğul olsun, vaxtın keçir. Mən özüm belə pis çıxmasın, şəhərdə böyüyən adamam, yəni şəhər Yasamalda böyümüşəm. Ramin, ümumiyyətlə, bu biznes nöqtəyinə necə görürsən? Yəni, qazanc əldə etmək olarmı? Ümumiyyətlə, məsləhət görürsənmi buna sərmayə yatırım etsinlər, biznes nöqtəyinə buna sərmayə qoysunlar? Hər şeyin düzgünlüyünü eləsən, düzgün aparsan,
Ha, deməli, Ramin, son olarak, yekun olarak, deməli, sən məsləhət görürsən ki, bu işə sərmayə qoysunlar. Qardaş, sərmayə qoymaq belə bir şeydir ki, Ramin. Yəni, üstündə dayanasın hər şey. Yəni, özün gəlir durasan. Özün durasın üstündə, heyvanın xəstəliyinə və yaxud hər bir şeyinə fikir verəsən. Oldu, çox sağ ol, Ramin. Sağ ol, Allah razı olsun. Sağ ol. Təşəkkür edirəm, sağ ol. Sağ ol. Allah malına bərəkət versin, sağ ol. Sağ ol.